Bax, burada şırram. Dətə. Dətə. Çardaşın dərəsi. Çardaşda o daş. Ardan düşəy ora. Onu da gedim o tərəfə görüm. Dədə. Bax, bu daşın arxasına keçəndə o şırranın səsi gəlmir. Ona görə də Çardaş adını qoyublar. O Hafizdir. Qurban Əminin oğlu, Ərilili. 1978-ci ildə yazıldı. Hə? Əşən çək. Bax. Bizim izlərimiz də hamısı. Dətə. Görəm buradan keçmək olacaq. Sən təcrübəlisən, sən birinci keç. Mən sonra keç. Dədə. Elə burada saxlayıb buradan gedəkmi? Hansını bağlayırsan? Birini bağlayırsan? Bu dolma yarpağıdır. Hə? Dolma yarpağı da. Yox, hədə yaxşıdan qoyun. Dostları salamlayıram. Bax, belə bir gözəl mənzərədə Çardaşın dərəsidir bura. Elə yol gəlmiş bura. Göstərəcəm sizə. Gözəllik. Cənnət. Toğru, lələlə, toğru. Əmindir.
Söyüktü ama sır forması da söylenmez. Söyüktü ama tam düzgün söyüktü de söylenmez sır forması. Thank you.